Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiyada yaşayan Azərbaycanlı tanınmış ekstrasens Zirəddin Rızayev 2023-cü illə bağlı şok proqnozlar verib. Oxu24.com xəbər verir ki, Zirəddin Rızayev Pravda Azər müsahibəsində deyib ki, 2023-cü ildə dünyada dəhşətli hadisələr baş verəcək. 21 dekabr 2021-ci ildə öz Instagram səhifəsində su daşqınlarının olacağını söyləmişdim. 2022-ci ilin 7 yanvar tarixində Moskva Bakuru xəbər portalı rəsmi olaraq bu proqnozlarımı yayımladı. 2022-ci il məhz su daşqınları ilə tarixə iz buraxdı. Çox təəssüf ki, bu hadisələr 2023-cü ildə də təkrar olunacaq. Orta Asiya və Avropa qitələrində təbii fəlakətlər aktivləşəcək. Bura xüsusən zəlzələlər, qasırğa və su daşqınları daxildir. Təəssüf ki, son 10 illikdə müharibə və hərbi konfliktlərlə yanaşı eyni zamanda dünya özü də insanlığa savaş elan edəcək. Hətta o məqama çatacaq ki, təbii fəlakətlər insanların diqqətlərini hərbi konfliktlərdən yayındıracaq, ekstrasens deyib. Zirəddin Rızayev vurğulayıb ki, Ukrayna-Rusiya hərbi qarşıdurması hələ başlanğıcıdır. Dəhşət hələ qabaqdadır. Qərbin hiləgər siyasəti Rusiyanı digər qonşuları ilə yeni hərbi konfliktlərə məcbur edəcək. Burada məqsəd Rusiyanı öz qonşuları ilə düşmən etməkdir. Bu qərbin illər öncəyə dayanan planından irəli gəlir. Rusiya öz qonşuları ilə konfliktlər yaşasa, bu o deməkdir ki, Rusiya artıq hər tərəfdən iqtisadi və geopolitik baxımdan mühasirədə olacaq. Qərbin yeganə məqsədi Rusiyanı parçalamaqdır.